19 oktyabr mitingi Azərbaycan cəmiyyətinin öz güvənini artırıb, sabaha ümidini artırıb, Azərbaycan cəmiyyəti dəyişimin uzaqda olmadığına inanıb, Azərbaycan cəmiyyəti görüb ki, onunla çiyin-çiyinə bu mübarizəni sona qədər apara biləcək müxalifəti də var. Ölkədə dəyişikliklərin ləngiməsinin səbəbini müxalifətdə axtarmaq çox da ədalətli deyil. Əgər biz hamılıqla meydanlarda olsaq, hazır ki, müxalifət də meydanlarda olacaq bizimlə çiyin-çiyinə və biz birlikdə qələbə qazanacağıq. Bu, olduqca böyük nəticədir və hesab edirəm ki, 19 oktyabrın bəlkə də elə ən böyük nəticəsi bundan ibarətdir. Növbəti nəticələr haqqında demək istəyirəm, Qənimət bəy. Deməli, 19 oktyabr çox ciddi beynəlxalq reaksiyaya səbəb oldu. Demək olar ki, Azərbaycanda belə bir hadisə son illərdə olmamışdı ki, hətta 19 yanvar mitingi də daxil olmalı. Bu qədər böyük beynəlxalq reaksiyaya səbəb olsun və dünyanın diqqətini Azərbaycandakı antidemokratik vəziyyətə cəlb eləsin, xüsusilə də sərbəst toplaşma azadlığının olmamağına cəlb eləsin. Bu baxımdan 19 oktyabrın çox böyük nəticələri oldu. Baxın, Amerika Birləşmiş Ştatlarının səfirliyi, Avropa Birliyi, Avropa Şurası İnsan Haqları üzrə komissarı, Avropa Şurasının Azərbaycan üzrə məruzəçiləri, Avropa Parlamentinin ikinci ən böyük fraksiyası, Sosial Demokratlar və Demokratlar fraksiyası çox sərt mövqelər bildirdilər. Xüsusilə Avropa Parlamentindəki həmin mövqeyin altını cızmaq istəyirəm və tamaşaçılarımızı xəbərdar etmək istəyirəm bununla əlaqədar olaraq. Avropa Parlamentinin ikinci ən böyük fraksiyasının Azərbaycanda 19 oktyabr mitingi ilə bağlı yaydığı sənəddə Avropa Komissiyasından tələb olunurdu ki, yəni Avropa Birliyinin hökumətindən tələb olunurdu ki, Azərbaycanda bu vəziyyət dəyişməsə, sərbəst toplaşma azadlığı təmin olunmasa, bu polis zorakılığı durdurulmasa, Azərbaycan hökuməti ilə strateji tərəfdaşlıq sazişi dayandırılsın. Yeri gəlmişsən, bu bizim ölkəmizin daxili siyasəti ilə də bağlı olduqca mühüm məsələdir. Bu ilin yazında Azərbaycan cəmiyyətində bu mövzuda bir aktual müzakirə açılmışdı. Avropa Birliyi ilə istənilən halda saziş imzalansın, yoxsa bizim müəyyən şərtlərimiz təmin olunsa imzalansın. Biz o zaman Milli Şura olaraq xalqımızın qarşısında bunu açıq bəyan elədik və Avropa Şurasının birliyi qarşısında da açıq mövqe qoyduq ki, əgər Azərbaycan hökuməti beynəlxalq öhdəliklərinə əməl etməyəcəksə, siyasi məhbusları azad etməyəcəksə, seçki islahatına getməyəcəksə, sərbəst toplaşma azadlığına, azad mətbuata şərait yaratmayacaqsa, vətəndaş cəmiyyətinin fəaliyyətinə şərait yaratmayacaqsa, o zaman Avropa Birliyinin bütün bunların hamısına göz yumur, Azərbaycan repressiv hakimiyyəti ilə strateji tərəfdaşlıq sazişi imzalamağı əslində rejimin mövqeyini gücləndirər. Etməyin bunu. Dedik mi biz bunu açıq? O zaman bəzi adamlar yanlış qiymətləndirmişlər, situasiyanı adekvat qiymətləndirə bilməmişlər. Amma bugün Avropa Parlamentinin ikinci ən böyük fraksiyası eynən bizim mövqeyimizi səsləndirir. Niyə görə deyirlər ki, Azərbaycan hökuməti ilə heç bir strateji sazişi imzalanmasın, əgər sərbəst toplaşma azadlığı təmin olunmursa, polis zorakılığı durdurulmursa, siyasi məhbuslar azad olunmursa? Bəli, çünki onlar da fərqindədirlər ki, əgər bu zəruri tələblər yerinə yetirilməsə, qeyd şərtsiz Azərbaycanla hansısa sazişin imzalanması Azərbaycandakı rejimin legitimliyini biraz artırmış ola bilər. Ona görə də bax, bu çox önəmli oldu. Mən hesab edirəm ki, əlbəttə bütün sadaladığım o sənədlərin hamısı önəmliydi. Eləcə də dünyada çox böyük nüfuza sahib olan ən aparıcı beynəlxalq hüquq müdafiə təşkilatları, Human Rights Watch, Freedom House çox prinsipial bəyanatlar verdilər 19 oktyabrda yaşananlarla bağlı. Konkret olaraq mənim və digər şəxslərin məruz qaldığımız işgəncələrlə bağlı. Bunların hamısında bu xüsusi qeyd olundu. Dünyanın ən nüfuzlu
və tirajlı iki agentliyi Bloomberg və Reuters bütün dünyaya yaydı bu məlumatı. Onlarla xarici mətbuat həmin bu agentliklərə istinad edərək 19 oktyabr və xüsusilə də 19 oktyabr mitingində Azərbaycanda müxalifət partiya sədrinə qarşı həmin o zorakılığı milyonlarla dünya vətəndaşına çatdırdı. Bizim nə zaman Azərbaycandakı rejimin bu qədər repressiv və qəddar olduğunu dünyaya çatdırmaq imkanımız olmuşdu? Bizim nə zaman sadaladığım bütün bu beynəlxalq təşkilatlardan ölkədə konstitusion hüquqlarımız üçün dəstək almaq imkanımız olmuşdu? Bunun hamısını kim təmin elədi? Nə təmin elədi? 19 oktyabr mitingi onu kim elədi? Xalqımız elədi. Ona görə 19 oktyabr mitingi bu baxımdan Azərbaycanın demokratikləşməsini dünyanın gündəminə gətirmək baxımından da olduqca əhəmiyyətli bir nəticə verdi. 19 oktyabr mitingi xalqla müxalifət arasında birliyin ortaya qoydu. Baxın, əvvəllər də biz bunu açıq etiraf eləmək istəyirəm. Bir çox vətəndaşlarımız üçün 19 oktyabr birinci razılaşdırılmamış mitingdir. O cümlədən bir çoxlarına mənim bu mitingdə iştirakım da biraz da qeyri-adi görünüb. Çünki onlar uzun müddət idi, bəlkə görməmişlər məni belə aksiyalarda. Amma bizim özümüz üçün bu ilk deyil ki. Biz dəfələrlə əvvəllər, siz bilirsiniz Qənimət bəy, razılaşdırılmamış aksiyalar eləmişik. Amma fərqi nə idi 19 oktyabrın o əvvəlki aksiyalarına? Bu əvvəlki razılaşdırılmamış aksiyalarda iştirakçıların 90% ordu müxalifətçilər, partiya üzvləri, açıq bunu etiraf edirəm. Xalq həmin aksiyalarda iştirak eləmirdi. Amma bu dəfə 19 oktyabr mitingində mitingin əsas təşkilatçısı olan Xalq Cəbhəsinin üzvü olmayan, heç başqa müxalifət partiyalarında üzvü olmayan, Milli Şuranın üzvü olmayan, minlərlə sadə vətəndaş iştirak edirdi. Onlar ölkədə dəyişiklik üçün mitingə gəlmişdilər. Onlar ölkədə köklü dəyişikliklərin meydan mübarizəsi ilə başlanacağına inandıqları üçün mitingə gəlmişdilər. Ona görə də bu 19 oktyabr mitingi həm də bizə belə bir şansı yaratdı ki, həm bunu gördük, həm də xalq buna əmin oldu ki, ölkədə aparıcı müxalifət qüvvəsi ilə xalq arasında bir harmoniya, birlik var. Artıq bu məsələdə öz həllini tapıb. Məlum oldu ki, Azərbaycan cəmiyyətinin ən müxtəlif təbəqələrindən bu mitingə böyük dəstək var. Mən xüsusi təşəkkürümü xanımlara bildirmək istəyirəm. Çox qürur verici və mütəəssir edicidir ki, mən sonradan bütün video lentlərə baxdım, mitingdən bağlı. Demək olar ki, 19 oktyabr mitingində Azərbaycan qadınları kişilər qədər, bəlkə onlardan da çox olublar. Həddindən artıq çox sayılı xanımlar bu mitingin təşkilatçıları sırasında olublar. Mən onların hamısına təşəkkür edirəm və açıq etiraf eləmək istəyirəm ki, ölkəmizin taleyi xeyli dərəcədə məhz xanımların bu prosesə qoşulub-qoşulmamasına bağlıdır. Xanımlar evlərdə oturub qalsalar, Azərbaycan qadını bu demokratikləşmə prosesinə əl qoymasa, xeyir duasını verib özü də gəlib meydanlarda övladları ilə, sevgililəri ilə, həyat yoldaşları ilə, birlikdə, qardaşları ilə, ataları ilə birlikdə meydanlarda olmasalar, bizim üçün çətin olar. Amma 19 oktyabrda mən bunu gördüm. 19 oktyabrda Azərbaycan gəncliyini, Qarabağ qazilərini, şəhid ailələrini, əsir ailələrini gördük. Cəmiyyətin bütün təbəqələri iştirak edirdi. 19 oktyabrda biz Azərbaycanın regionlarından olduqca ağır sosial-iqtisadi vəziyyətə baxmayaraq o son 10-20 manatlarını yol pulu edib Bakıya mitingə gələn insanları gördük, həm də çoxlu sayda. Bu mənada 19 oktyabr mitinginin nəticələri həm də Azərbaycan xalqının birliyinin meydanda ifadə olunmağında göründü. Mən məsuliyyətlə deyirəm ki, məndə belə bir təəssürat var ki, Azərbaycan yeni bir xalq hərəkatı başlayır. Siz indi bunu uzaqdasınız, Qənimət bəy, bilmirəm, oradan nə qədər bunu hiss edə bilirsiniz. Eynən həmin o 80-ci illərin sonlarında, 90-cı illərin əvvəllərindəki xalq hərəkatının simptomları, əlamətləri bizim ətrafımızda baş verir.
insanlar yardımlaşırlar, bir-birinə kömək edirlər. Yeri gəlmişkən, mən də burada bu saat bizi tamaşa eləyən deməli, həm vətənlərimizə müraciət eləmək istəyirəm ki, belə kampaniyalara ürəklə qoşulun. Həbs olunanların vəkillərinə kömək eləmək lazımdır, cərimələrinə kömək eləmək lazımdır, ardınca getmək lazımdır, yardımlaşmaq lazımdır. Hansı ictimai institut bunu təşkil edirsə, onlara kömək eləyin. Birbaşa ailələrlə əlaqə saxlayın. Baxın, yardımlaşma xalq hərəkatının ən mühüm əlamətlərindən biridir. Yardımlaşma ortadadır. Həmrəylik xalq hərəkatının ən böyük əlamətlərindən biridir. Siyasi mənsubiyyətin əsas götürülməməsi, hamının bir-birinə bacı, qardaş kimi, ailə üzvü kimi yanaşması xalq hərəkatının əlamətidir. Azərbaycanda yeni bir xalq hərəkatı başlanır. Hələ bu vaxt başlanğıc mərhələsidir. Mən tam əminliklə deyirəm ki, bu yüksələn xətlə gedəcək və Azərbaycan xalqının qələbəsi ilə nəticələnəcək.